gördük. Bugünləri ibtidai sinif müəllimləri üçün sertifikasiya sınav imtihanının sualların izahını verəcəm. Gəlin suallarımızla tanış olaq. İlk öncə onu qeyd edim ki, mən kurikulum təlimçisi deyiləm. Sadəcə olaraq müəllimlərə dəstək baxımından bu videonu çəkirəm. Qruplarla iş zamanı müəllim müşahidə edir ki, şagirdlərdən biri tapşırıqları işləməkdə maraqlıdır, amma sinif yoldaşlarla əməkdaşlıq etmək istəmir. Müəllimin hansı addımı problemi effektiv həll edər? Şagirdi danlayıb, mən elə bu ilk cümləni oxuyanda danlayıb sözünü görəndə, yəni bu variant avtomatik çıxdaş etdim, çünki bu doğru deyil. Keçək indi B sualına, yəni burada danlayıb sözünə buna görə götürmədik. Keçik B variantı. Qrup tapşırıqlarını elan edərkən zamanı qiymətləndirəcək meyyar olduğunu şagirdlərə bildirməli. Axı burada zamandan söhbət getmir. Məsələn, burada məsələn, yazılsaydı, tutalım ki, əməkdaşlıq meyyar kimi göstərilmiş olsaydı, hardasa doğru götürmək olardı. Amma ki, burada yəni zamanla əlaqəli bir şey yoxdur. Tapşırıqlar fərqli öyrənmə tərzlərinə uyğun verilməlidir. Baxın, burada qrup işlərindən söhbət gedir hal-hazırda. Ona görə bunu da doğru götürmək olmur. Bu istək şagirdin şəxsiyyət tipi ilə əlaqəlidirsə, onu qısa müddətli, baxın, qısa müddətli fərdi şəkildə çalışmaq imkanı yaratmalıdır. Yəni bu doğrudur. Əməkdaşlıq etmək istəməyən şagirdi qrup işinə cəlb etmək məqsədi uyğun olmadığı üçün müəllim bu məsələlərə diqqət yetirilməlidir. O zaman belə deyək də, şagird heç vaxt qrup işində iştirak eləmək istəməyəcək və sinifdə qrup işi təşkil olmayacaq. Ona görə Y variantı da mənə tam məntiqli cavab kimi görünmədi. Ona görə D variantı götürmüş oldum. Keçək növbəti sualımıza. İki şagird dərsdə müzakirə zaman test-test mübahisə edir və bu prosesin gedişinə mane olur. Sinifdəki bu vəziyyət nədən məlumat verir? Sinifdən ünsiyyəti nizamlayan qayda və prosedurların olmamasından, bəli, elə doğru cavabımız budur. Müəllimin liderlik bacarının aşağı olmasından, xeyir, burada müəllimin liderliyindən söhbət gedə bilməz, çünki iki şagird arasında mübahisə düşür. Yəni, bütün sinifdə səs-küy olsaydı, harsa müəllim sinifi idarə edə bilmir deyə belə bir situasiya düşünmək olardı. Şagird nailiyyətin aşağı olmasından, yəni şagird nailiyyətin aşağı olması bilik göstəricisi deyil, burada münaqişə var. Sinifdə differensial yanaşmanın təmin edilməməsindən, burada differensial yanaşmadan da söhbət getmir, burada bir konflikt var. Və belə deyək də, bu şagird arasında gedən mübahisədən söhbət gedir. Təlim nəticələrinin və qiymətləndirilmə meyarlarının düzgün müəyyənləşdirilməsi. Burada yenə də deyirəm, yəni burada bilikdən söhbət getmir. Şagirdlər arasında ünsiyyət, onları nizamlayan qayda və prosedurların olmamasından doğru cavab A-dır. Verilənlərdən biri kiçik summativ qiymətləndirməyə aiddir. Şagird gündəlik fəaliyyətini izləməyə xidmət edir. Xeyr, bu formativ qiymətləndirmədir. Bu qiymətləndirmə əsasında şagirdin illik qiyməti müəyyənləşdirir. Bu harcı böyük summativdir, yəni uyğun deyil. Hər bölmənin sonunda aparır, bölməyə aid mövzuları əhatə edir. Bəli, bu doğrudur. Dərs ilinin əvvəlində keçilir. Planlaşmada dəyişiklik etməyə imkan verir. Bu, diaqnostik qiymətləndirmədə ola bilməz. Gündəlik təlim nəticələrini ölçməyə xidməti, bu da formativ qiymətləndirmədə ola bilməz. Doğru cavab C-dir. Fikri mətindəki faktlarla əsaslandırır. Tapşırıq bulun idrak taksonomiyasının hansı mərhələsini formalaşdırmağa xidmət edir. Burada deməli, baxın, fikri mətindəki faktlarla əsaslandırır. Məsələn, burada mən özüm həmişə təhlil etməklə və dəyərləndirmək arasında qalırdım. Amma burada bir şey mənə, belə deyək də, aydın oldu ki, məsələsi üçün bu mətindəki faktlar var. Yəni, dəqiq bir məlumatın üzərində təhlil işi aparılır. Yəni, hansısa bir, belə deyək də, öz fikrini İrəli sürmək sadəcə mətindəki faktları əsaslandırır. Ona görə doğru cavab təhlil etmək olacaq.
Abzasdakı əsas fikri müəyyənləşdirir. Təlim nəticəsi hansı alt standartın reallaşmasına xidmət edir? Abzasdakı əsas fikri müəyyənləşdirir. Mətndə rast gəldiyi yeni əşya hadisənin adlarını müvafiq məna qrupuna aid edir. Xeyr. Mətn hissələrinə başlıq verməklə məzmunə aid sadə plandır. Qalsın. Yazısında sadə hüsnü xətt və orfoqrafiya normalarına riayət. Bu dil qaydalarına aiddir. Hərflərin elementlərini, konfiqurasiyasını müəyyən olunmuş xətt boyunca düzgün yazır və biçir. Bu da dil qaydalarına aiddir. Cümləni tamamlayır və əsas əlamətlərini salır. Bu da dil qaydalarına aiddir. Doğru cavab B olacaq. Məsələn, bu sualı mən cavablandırarkən, məktəbdə dərs keçərkən hansı ki mətnlər biz belə deyək də hər abzasa uyğun olaraq başlıqlar veririk. Qısa-qısa, yəni hər abzasdan bir söz birləşməsi ilə o abzası adlandırırıq. Yəni bu da onun sadə planı olmuş olurdu. Yəni burada belə deyək də məktəbdə tətbiq etdiyim dərslər mənə kömək oldu. Məsələn, kurikulumda belə deyək də müəyyən qədər çətinliyi olan bir müəllim əslində qalsa dərs zamanı bunu tətbiq edirsə heç bir çətinliyi olmayacaq. Çünki çox suallar asandıydı. Yəni, sırf belə deyək də tətbiqlə, situasiya ilə bağlı olan suallar idi. Hansı fikir yanlışdır? Baxaq. Qruplarla iş forması şagirdlə ünsiyyət bacarını inkişaf etdirir. Bəli, doğrudur. Bizdən yanlışı istəyir. Çünki uşaqlar birlikdə qrup işi gördüyün zaman bir-birinə ünsiyyətə girir. Sinif qaydalarını şagirdlərlə birlikdə formalaşdırması daha effektivdir. Bəli, doğrudur. Məsələn, sizin üçün, əgər şagird o qaydanı özləri birlikdə hazırlayırlarsa, hər halda öz yazdıqları qaydanı pozmaq istəməyəcəklər. Müəllim mərkəzli təlim şagirdə əsasən yumuşaq bacarıqları formalaşdırır. Müəllim mərkəzli, xeyir, bu yanlışdır. Formativ qiymətləndirmə meyarlar əsasında aparılır. Bəli, doğrudur. Formativ qiymətləndirmənin nəticələri şagirdin yarım illik qiymətinə təsir etmir. Bəli, formativ qiymətləndirmə şagirdin yarım illik, nə də illik qiymətinə təsir etmir. Sadəcə, əsas onun qiymətinə təsir edin KSQ və BSQ-lərdir. Yəni, bu doğru fikirdir. Yanlış olan C oldu. Effektiv rəyi müəyyənləşdirin. Afərin, müzakirələrdə aktiv deyilsən, səsləndirin fikirlər məntiq əsası yoxdur. Yəni, burada başda afərin deyir, amma nəyə afərin deyir? Onların onun mənfi cəhətlərini göstərir, amma heç bir müsbət cəhətini demir. Riyazi biliyin yaxşıdır. Sən ən yaxşı riyazi məsələləri həll edən də sənsən. Burada sırf uşağın özünü tərifləyir. Yəni, uşağın özünü tərifləməməlidir. Yəni, o çox çalışdığı üçün, məsələsi üçün, riyaziyyatı çox yaxşı həll edə bilər, amma ən yaxşı həll edən sənsən, səndən başqası yoxdur. Bu cümlələr doğru deyil. Fikirləri ardıcıl vermirsən, lakin sistemlik bir neçə yerdə pozulub. Yazında informasiyanın düzgün qruplaşdırması və ardıcılıqla ardıcılıqla verilməsindən diqqət yetir. Bu fikir qalsın. Sual-cavab prosesində bütün suallara düz cavab versən də, summativlərdə bunun əksini göstərirsən. Demək olar ki, cəmi 1-2 sualı düzgün cavablandırılmasan, bu da effektiv rəy sayılmır. Yəni, summativlərdə bunun əksini göstərirsən, bu heç doğru deyil. Afərin, sənin gözəl yaddaşın var. Yəni, yenə uşağın, belə deyək də, B variantındakı kimi yaddaşını tərifləyir. Bütün məsələyə yadında yaxşı saxlayırsan, kaş ki, digər uşaqlar da sənin kimi olaydı. Xeyr, bu cür də düzgün deyil. Baxın, uşağa deyir ki, fikirləri arzu verirsə. Burada bir müsbət fikir var. Lakin sistemlik bir neçə yerdə tutulub. Onun mənfisində səhvində qeyd edib. Və yazında informasiyanın düzgün qruplaşdırması və arzuluqla verilməsinə diqqət edir. Yəni, gələcəyə doğru. Hətta onun səhvini necə düzəldə biləcəyi barəsində növbəti cümlədə məlumat verir. Ona görə bu effektiv rəy sayılır. Müəllim həyatla bağlı problem, situasiya qoyur və onların həllini şagirdə tapşırır. Sinifdə hansı inteqrasiya reallaşır? Yəni, mən bunu görəndə müəllim həyatla bağlı problem, situasiya qoyur və onun həllini, bu hansı konkret bir fənnə aid deyil, yəni bu müəyyən bir fənləri öz arasında cəmləşdirir, yəni fənlər arası və fən üstü,
Yəni artıq uşaq bu belə deyək də müəyyən bir problem düşünməlidir və onun həllini şagird özü həll etməlidir. Ona görə bu fən üstü fənlər arası Y variantı olmalıdır. Şagird ana dil dərsində riyaziyyatə aid misalların həlli ilə məşğul olur. Şagirdin ana dil dərsində həvəsin olmadığını düşünən müəllim ona hər hansı bir xəbərdarlıq etmir, riyaziyyat ilə məşğul olmasına icazə verir. Verilən situasiya ilə bağlı doğru fikir hansıdır? Gəlin baxaq bir-bir. Ana dil fəninə maraqlı olmasa da şagirdin riyaziyyata aid bilikləri artırmaq imkanı yaratdığı üçün müəllimin yanaşması səmərəlidir. Xeyr, mən belə düşünmürəm. Düzdür, şagirdə icazə verib, amma belə deyək də, bu heç də səmərəli üsul sayılmır əslində qalsa. Müəllim səhv fikirləşir. Müəllimin yanaşması differensial yanaşmaya nümunə hesab olunan. Xeyr, belə differensial yanaşma olmur. Yəni, ən azından yaxınlaşa bilərdi, problemin nə olduğunu, nədən qaynaqlandığını öyrənə bilərdi. Müəllimin yanaşması şagirdə fərqli intellektin inkişaf etməsi inamının olmadığını göstərir. Yəni, müəllim düşünür ki, bu uşaq heç vaxt ana dili öyrənməyəcək, yalnızca bu uşaq riyaziyyat yönümlüdür. Yəni, məncə, yəni, bu yanaşma doğru deyil və yəni, bu situasiyaya uyğun olan cavab da budur. Müəllimin yanaşması fərqli intellektin inkişaf etməsi inamının olmadığını göstərir. Bu tərzdə yanaşma ilə müəllim dərsdə inklüzivliyi təmin edir. Xeyr. Müəllimin yanaşması dərsdə şagird yönümlülük prinsipini reallaşdırır. Xeyr, belə şagird yönümlülük olmur. Yəni, bu doğru yanaşma deyil. Müxtəlif anlayışlar yazılır. Daha sonra onları birləşdirən ümumi bir sözün tapılması tapşırılır. Yəni, məsələn, aşağıdan şaxələn yuxarıya doğru bir anlayışın çıxarılmasından söhbət gedirsə, baxın, anlayışın çıxarılması olacaq. Elə bunu, yəni, oxuyan kimi cümləni tez tapmaq olur. Heç variantlara baxmaq lazım deyil. Ümid edirəm, videom faydalı oldu. Yenə qeyd edirəm ki, mən kurikulum təlimçisi deyiləm. Sadəcə olaraq bu dəstək baxımından idi.